Hər vaxtınız xeyir olsun. Ayırba 24-ün efirində gündəmə start veririk. Bugün tariximizdə ən şərəfli günlərdən biri olan Bakının işğaldan azad olunmasını qeyd edirik. Hansı ki, düz 103 il bundan qabaq 15 sentyabrda Azərbaycan və Türk əskərləri Bakını Bolşevik Daşnak işğalından azad eləyərək yeni bir tarix yazdı. Beləliklə də Bakı və ətraf rayonlarda erməni Bolşevik ağalığına son qoyuldu. Çox gərgin siyasi şəraitdə Osmanlı Türkiyəsi Nuru Paşanın rəhbərliyi ilə hərbi qüvvələrini ölkəmizə göndərmişdi. Güclərimizi birləşdirərək düşmənə qalib gəldik. Hansı ki, tarix illər sonra təkrarlandı. Vətən müharibəsində də qardaş ölkə Azərbaycandan siyasi və mənəvi dəstəyini əsirgəmədi və biz qalib gəldik. Mövzunun daha geniş müzakirəyə ehtiyacı var. Tarixçi millət vəkilimiz Anar İskəndərov studiyamızın qonağıdır. Anar bəy, studiyamıza xoş gəlmisiniz. Xoş gününüz olsun. Gəlin, həmin o tarixi bir daha vərəqləyək. O baxımdan ki, həm də belə bir sual meydana çıxır. Əgər 1918-ci ildə Qafqaz İslam ordusu Bakıya gəlməsəydi, gəlməsəydi nə baş verərdi? Yəni, Azərbaycanın köməyinə gəlməsəydi. Əlbəttə. Bəli. Bir tarixə fikir verək. 1918-ci ilin Mars soyqırımı Bakıda 10 minlərlə, Şamaxı qəzasında, Şamaxı şəhərində 10 minlərlə, Quba qəzası, Quba qəzasında 10 minlərlə, Qərbi Azərbaycanda 100 minlərlə Azərbaycanlı qətlə yetirib, soyqırma məruz qalıb və aprel ayının 25-də 26-da keçən gecə Şamiyan başda olmaqla Bakı Soveti qüvvələri Bakı şəhərində hakimiyyətə gəliblər. Azərbaycan xalqı ilə heç bir əlaqəsi olmayan insanlar, güclər, Azərbaycana belə deyək, hətta Azərbaycan ifadəsini işlədən insanlar Bakıda hakimiyyətdə idi. Və bunun sonrakı tali necə olacağı da bilinir. Yerli əhali Bakıdır, hakimiyyətdə qeyri-Azərbaycanlardır. Və təbii ki, hər bir qaranlı gecənin bir işıqlı səhəri olur. 1918-ci ilin mayında, may 28-də özgə paytaxtda, özgə şəhərdə Azərbaycan Xalq Cümhuriyyəti elan olundu. Cümhuriyyət elan olub Tiflisdə, amma Azərbaycana gələ bilmir. Çünki Azərbaycanda Şamiyanın başçılığı etdiyi Bakı Soveti qüvvələrinin 20 mindən artıq gücü var, hər cür silahı var və hər cür yardımı var. Ona görə də elan olunan Cümhuriyyətə yardım hardan ola bilərdi? Sonradan Qafqaz Müsəlmanları İdarəsinin 8-ci Şeyxülislamı olan, o zaman Təzəpirin axundu olan Ağa Əlizadə yazırdı ki, Allah Taala Osmanlı əskərlərini mələk simasında Azərbaycana kömək göndərdi. Və ona görə də hələ 1918-ci ilin əvvəllərində Osmanlının özü ağır vəziyyətdə olmasına baxmayaraq Azərbaycan xalqına dərin məhəbbəti olan hərbiyyə naziri Ənvər Paşa belə bir təlimat verdi ki, Azərbaycan ziyalıların arzu və istəklərini, Azərbaycanın tali yüklü məsələlərini həll etmək üçün Azərbaycana qüvvə göndərmək lazımdır. Ona görə də 29 yaşlı Nuru Paşanı, öz qardaşını Azərbaycanın köməyinə göndərdi və beləliklə hökumət, yəni Tiflisdən Gəncəyə gəldi, bu tərəfdən Nuru Paşanın rəhbərliyi qüvvələr Gəncə şəhərinə daxil oldu və Azərbaycanın istiqlal savaşı başladı. Deməli, Anar bəy, çox maraqlı bir məqamı vurğuladınız ki, həmin dövrdə Osmanlı Türkiyəsində də vəziyyət o qədər yaxşı deyildi. Üstəgəl, türklərin Qafqaza gəlməsi ilə bağlı müxtəlif Avropa ölkələrinin etirazları var idi. Onlar bunu istəmirdilər. Çox maraqlı sualdır. Yox, mən bilirsiniz hansı istiqamətə toxumaq istəyirəm. Mən toxumaq istəyirəm ki, bəs həmin o gərgin şəraitdə türklər bizim köməyimizə niyə gəldi həmin dövrdə? Qoy bununla bağlı bir maraqlı tarixi, açıb tarixin içində tarix. Buyurun. 5-ci kolordu Romaniyada müharibəni bitirmişdi. Komutan əskərə müraciət edir. Əskər, müharibə bitdi. 4 ildir ki, sənin evindən, eşindən, ailəndən xəbərin yoxdur. Sən azadsan, sənin haqqın öz ölkəni Osmanlıya qayıtmaqdır. Amma
Amma Xəzərin sahilində dili bizim dilimizdən olan, dini bizim dinimizdən olan müsəlmanlar yaşayır. Erməni gavurlar onları qırırlar, dağıdırlar, əmlaklarını əlindən alırlar. Mən arxamı sizə çevirirəm. Haqqınız köyüzə dönməkdir, dönə bilərsiniz. Amma Allah rızasına Xəzər sahilinə də getmək olur. Komutan arxasını çevirib dönəndə gözləri inanmır. Bir əskər evinə yox, Azərbaycanın haqq işini müdafiə etmək üçün gəlirdi. Bu 70 illik Sovet dönəmində təhrib olunan tarix bu idi. Bəli, o dövrdə bir tərəfdən Almanya, Osmanlının müttəfiq olan Almanya, bir tərəfdən Rusiya, bir tərəfdən İngiltərə, yəni hər bir dövlətin Bakı nefti ilə bağlı öz maraqları var idi. Elə ordunun adı nə üçün Qafqaz İslam Ordusu oldu? O da maraqlıdır. Bəli, Almanya deyəndə ki, mənim razılığım olmadan Osmanlı ordusu Azərbaycan torpaqlarına Bakıya daxil ola bilməz, Osmanlı rəhbəri deyirdi ki, bu nizami ordu deyil, bu müsəlman xalqının bir-birinə tarix boyu köməyi olub, yardımı olub, bu İslami dəyərdir. Bu insanlar da könüllü şəkildə Azərbaycana köməyə gedirlər. Ona görə bu Qafqaz İslam ordusu, heç bu ordunun mənə dəxli yoxdur. Və ya Alman komandarlığı Ənvər Paşanı çox möhkəm sıxanda Ənvər Paşa Alman komandarının yanında yazırdı. Nuru, Bakıya daxil olmadan geri qayıt. Alman komandanlığı rəsmi sənəd deyirəm. Rahat olurdu. Amma o biri tərəfdən gizli, gizirə, yəni məktublaşa yapardı. Nuriyə çatdır, Bakını almasa anamızın südü ona haram olsun. Siz görün, Osmanlının Azərbaycanın haqq işində Azərbaycana köməyi və beləliklə də siz təbirlən, Çar Rusiyası dövründə müsəlmanlar, o cümlədən Azərbaycanlılar hərbi xidmətə aparılmadığına görə, axı, elə ki, fevral burcu inqilabından sonra hansı mənzərənin şahidi oldu? Qonşu, gürcü və ermənilərin kifayət qədər əskər və zabiti var, amma Azərbaycanlıların əskər və zabitlərinin sayı demək olar ki, cüzidir. Və bu mənada da nizami ordu yox, silah yox və bu cəhətdən də Osmanlının əskər və zabitlərinin Azərbaycana köməyə gəlməsi, həm də təkcə kömək yox, Azərbaycanlı gəncləri Azərbaycanın ayrı-ayrı bölgələrində qısa müddət ərzində silah öyrətdilər, sursatı öyrətdilər, təlim keçdilər və beləliklə də Gəncədən başlanan bu istiqlal savaşı Bakıya qədər davam etdi. Anar bəy, deməli, sentyabrın 15-də Bakı bolşevik işğalından azad edildi, amma Sentrokaspi diktaturası hökuməti ayın 14-də artıq Bakını tərk etmişdi, qaçıb çıxıb getmişlər. Həmin o tarixi şəraiti, tarixi günü, bilmirəm, necə izah eləmək olar? Düşünürəm ki, bizi izləyən az yaşlılar da var, yeni yetmələr, gənclər də var, onların da bu məsələdən xəbəri olsun, özdə sizin kimi tarixçilər eşitsinlər bunu. Bu mücadilə yolunu elə xəritə şəkilində tamaşaçılarla bölüşək ya bölək. Ordu Gəncədə formalaşdı. İlk döyüş Qara Məryəm ətrafında, Göyçay ətrafında, 18-ci ilin iyunun 29-u, iyulun 1-i. İlk əvvəl, bəli, Karqarovun rəhbərliyi etdiyi Bakı Soveti qüvvələri, Qafqaz İslam Ordusu qüvvələri ilk günlərdə, ilk saatlarda Bakı Soveti qüvvələri üstün gəldi, hətta Göyçay şəhərinə qədər daxil ola bildilər. Sonra Nuru Paşanın xalqa müraciəti var, orda müraciəti var və beləliklə ilk Qara Məryəm ətrafında Bakı Soveti qüvvələri darmadağın edildi, Kürdəmir azad edildi, iyulun 20-sində Şamaxı azad edildi və Şamaxıda dəhşətli bir səhnənin şahidi oldu Qafqaz İslam Ordusu. Azərbaycan tarixində yox, Cənubi Qafqazda dərbədən sonra ən qədim tarixə malik olan Cümə məscidi, bugün də Azərbaycan üçün ən böyük dini abidədir, tarixi abidədir. Məscidin həyətinə daxil olan Osmanlı əskərləri nəyin şahidi oldu? Yüzlərlə insanların sümükləri, bu nə ilə bağlıdır? 18-ci ilin martında Şamaxıdan qaça bilməyən insanlara belə gəlirdi ki, erməni nə qədər qəddar olsa da məscid müqəddəs yerdir, yəni ki, insanlara dəyməzlər. Və 85 yaşlı məscidin axındı Cəfərqulu insanları, əlyalın insanları özünün ətrafını toplamışdı. Amma erməni neynədi?
Məscidə od vurdu, məscidi yandırdı, içindəki insanları yandırdı və ona görə Qafqaz İslam Ordusu əsgərləri iyulda məscidin həyata girəndə dəhşətli bir səhnəni şahid oldu. Şamaxı azad olundu, Ağsu azad olundu, Salyan azad olanda tarixi sənədlərdə yazılır ki, hətta susuzluqdan 30 Osmanlı əskəri şəhid oldu. Yəni Bakının, o zaman Salyanın, Şamaxının o vaxtı idi ki, su yox, silah yox, ərzaq yox. Amma bütün bunlara baxmayaraq artıq avqustun əvvəllərində ordu Bakıya yaxınlaşdı. Amma ordu artıq yorulmuşdu. Yəni toplar olmadığına görə birinci hücum uğursuz oldu və onda Nuri Paşanın Azərbaycan aydınlarının Nuri Paşa bir məktubu var. Bu məktub ən maraqlı məktubdur, göz yaşına oxunan məktubdur. Əgər sən Bakı şəhərinə daxil olmasan, Bakının sonrayı taleyi nə olacaq, Bakının qadınları nə olacaq, gəlinləri nə olacaq, Bakının siz üçün hazırlamış olduğu o yeməklər nə olacaq və bu altın gözlü Xəzər o göz yaşlarını saxlaya bilərmi? Bu təsirli məktubdan sonra 29 yaşlı Nuri Paşa 100 nömrəli əmri imzaladı və artıq sentyabrın 14-də ordu hücuma keçdi. Bu ordunun qarşısını alma mümkün deyildi. Bir tərəfdən Osmanlıdan gələn əskərlər, bir tərəfdən də Azərbaycandan hazırlanan artıq sentyabrın 15-də Sentroqasp qüvvələri, əslində Sentroqasp qüvvələri avqustun 1-dən hakimiyyətə gələnlər idi. Yəni, sırf demək olar ki, bütün hərbi rəhbərliyi ermənilərdən ibarətdir. Dərk etdilər ki, ingilislər 1000 nəfərlik köməklə onlara yardım ola bilməzlər. O general Denstervil var. Denstervil, onun da çox maraqlı xatirələri var ki, çünki ona qədər də... O da qaçmışdı da, Bakıdan aynan dördü. Əlbəttə ki, Mürsəl Paşanın erməni əhalisinə müraciəti vardı. Əgər şəhəri dinc yolla təslim etsəniz, sizə heç nə olmayacaq. Amma təslim olmadılar, amma bu ordunun qarşısını ingilislə bildər ki, saxlama mümkün deyil. Və sentyabrın 15-də Qafqaz İslam Ordusu Bakı şəhərinə daxil oldu. Və bunun Azərbaycan tarixindəki olan rolu. Bakı öz tarixində ilk dəfə olaraq bütün Azərbaycanın paytaxtına çevrildi. Bakı xanlığı olan dövrdə Bakı paytaxt olub Bakı xanlığının. Şirvanşahlar dövləti olan dövrdə Bakı paytaxt olub Şirvanşahların. Amma 1918-ci ilin sentyabr 15-də Bakı bütün Azərbaycanın paytaxtına çevrildi. Həm də o dövrün böyük mesenatı Hacı Nadir Tağıyev yazmışdı mart ayında. Bakını erməni gavurlarından kim azad etsə, övrətimin yaşadığı evi ona ərməğan edəcəm. Görün nə qədər. Və doğrudan da Qafqaz İslam Ordusu Bakı şəhərinə daxil oldu. Hökumət Gəncədən, Fətəlixan Xoyskin rəhbərliyi hökumət Bakıya daxil oldu. Hökumət fəaliyyətə başladı və sentyabr ayının 16-sında bütün Bakı əhalisinin xahişi ilə 29 yaşlı Nuri Paşa Təzəpirin həyətinə daxil oldu. Nə üçün Təzəpirin? Qurban bayramı günləridir. Axı, Nuri Paşa Bakı şəhərinə daxil olanda mart ayında Bakını tərk edən Bakı cəmatı da Nuri Paşa ilə bir yerdə qayıtdı. Mart ayında da onların evindən, işindən xəbərlər yoxdur. Kimin evi yandırılıb, kim mülkiyyət uğurlanıb və həmin gün insanlar nəyə gücləri çatsa Qurban bayramı günlərində bişirib Təzəpirin həyətinə daxil oldular və Təzəpirin həyətində Nuri Paşanın təqdimatı belə oldu. Ayaqları altında o qədər qurbanlar kəsildi ki, Paşa paltarı artıq qan içində idi və ona görə də Təzəpirə daxil oldu, məscidə daxil oldu, minbərə qalxdı və onun bir tarixi cümləsi var, hansı 44 günlük müharibə ilə uzlaşır. Nə idi o? Bugün iki qardaşın qanı bir yerdə töküldü vətən üçün. Bu vətən bizimdir. Bu vətən Azəri türkü ilə Osmanlı türkünün vətənidir və bu mənada Nuri Paşanın o tarixi nitqindən sonra Nuri Paşa indiki Azərbaycan tariximizdə, yəni Hacı Nadir Tağıyevin evinə getdi. İki saat idi insanlar onu gözləyirdilər, bilirlər səbəb nədir. Paşa paltarını dəyişməlidir, gəlməlidir. Və Nuri Paşa açarı təqdim eləyəndə ki, bu ev sənindir. Dedi, yox Hacı, bu ev sənindir. Bu mənim borcum idi. Hələ qarşıda Dağıstan var. Yəni, 103 il bundan əvvəl, əgər Qafqaz İslam Ordusu Azərbaycanın köməyinə gəlməsəydi, 23 ay yaşayan cümhuriyyət neçə gün yaşaya bilərdi? Onu heç kim deyəməz. Nə üçün? Elan olunan dövlətə ordu lazım idi, ordu yox idi. O funksiyanı təbii ki,
Qafqaz İslam Ordusu ve onun 29 yaşlı generalı Nurpaşa üzerine götürdü. Bakıdan sonra təbii ki Qarabağın azad olunması vardı, Dağıstanın azad olunmasıdır ve bu mənada da 15 sentyabr Azərbaycan tarixində şərəfli gündür. Bakı günüdür, Bakının azad olunması günüdür. Toxunmaq istədiyim iki vacib istiqamət var. Birini saxlayıram sonuncu məqama, bu vətən müharibəsi ilə bağlıdır. Amma bu məsələdən əvvəl həmin dövrdə Bakı işğaldan azad olundu, Qafqaz İslam Ordusu tərəfindən. Bəs bunu istəməyən ölkələr var idi. Həmin ölkələrin Osmanlı Türkiyəsinə münasibəti necə oldu həmin ərəfədə? Nə baş verdi? Siz təsəvvür edin ki, oktyabrın 30-unda Mudros barışığına göre Osmanlı məğlub dövlət elan olundu. Noyabrın 10-unda Osmanlı qüvvələri Bakını tərk etdi. Bakı camiatı göz yaşı içində idi ki, getməsin. Və ona qədər həm Rusiya, yəni Sovet Rusiyası, həm belə deyək ki, İngiltərə, həm Fransa, həm Almanya, həm ABŞ, yəni birinci dünya müharibəsinə qoşulan dövlətlərin hər birinin düşüncəsində bu idi ki, bugün Türkiyə Cumhuriyyətinə münasibət necədirsə, eynən 20-ci əsrin əvvəllərində də həmin münasibət idi və heç biri Osmanlını sevmirdi, Osmanlının uğrunu qəbulləmək istəmirdi, həzm eləmək istəmirdi ki, Osmanlı Bakını azad etdi. Və hətta Sovet Rusiyası o zaman plan fikirləşirdi ki, Bakı nefti əgər ona çatmırsa, Bakının neft mədənləri darmadağın edilsin. İngiltərənin öz maraqları vardı. Doğrudan da İngiltərə birazdan öz maraqların bir səsinə çatdı. Çünki Mudros barışına göre Osmanlı buradan getdi və müttəfiqlərin adında İngiliz qoşunlar Bakıya daxil oldu. General Thompson onlara rəhbərlik edirdi. Amma bütün bunlar onu göstərir ki, əgər Qafqaz İslam Ordusu o zaman Azərbaycanın köməyinə gəlməsəydi, birinci dünya müharibəsində iştirak edən dövlətlərin marağında Bakı olduğuna görə, yəni ki, Bakı 20-ci ilin aprelinə qədər belə də ki, müstəqil dövlət kimi fəaliyyət göstərə bilməzdi. Və bu mənada, bugünkü yəni müharibədə bizi istəməyən qüvvələr hansıdırsa, eynən elə bir ki, tarix təkrar olunur. 30 il ərzində Azərbaycanın haqq işində, Azərbaycanın haqqını müdafiə eləməyən dövlətlər bugün hansı dövlətlərdirsə və ən asılı o zaman da işğalçı Ermənistan, bugün də işğalçı Ermənistan, o zaman da Zəngəzurunda müharibə, Qarabağında müharibə, bugün də həmin müharibə. Bu mənada da 20-ci əsrin əvvəlləri ilə elə bir 21-ci əsrin əvvəllərində tarixi arasında o qədər böyük oxşarlıq var ki, yalnız bir zaman hadisələri eyni, maraqlar eyni, dostlar eyni, düşmənlər eyni, ancaq bir de illər fərqli. Tarix təkrarlanır, ifadəsini elə burada səsləndirmək yerinə düşər. Elə gəlin bununla da proqramımızı yavaş-yavaş yekunlaşdıraq. 18-ci ildə Bakının işğaldan azad edilməsi, üstündən 102 il keçəndən sonra vətən müharibəsi və Türkiyənin mənəvi siyasi dəstəyi nəticədə Azərbaycan ərazi bütövlüyünü təmin edir və ermənilərə qalib gəlir. Mən ikinci bir maraqlı tarixi sizdən bölüşüm. Biz həmişə tələbələrimizi öyrədirdik ki, indi bu mülki tarixin proqramı olmasa da öyrədirdik ki, tarixdə dövlətin dövlətə məhəbbəti olmur, dövlətin dövlətə marağı olur. Amma bugün 20-ci ilin noyabrından sonra artıq biz tələbələrimizə bu mövzunu keçəndə dəyişilir. Dəyişilir nədir? Həyat göstərdi ki, dünyada iki dövlət var. Onların bir-birinə marağı yox, məhəbbəti var. Bu, Türkiyə Cumhuriyyəti ilə Azərbaycan Respublikasıdır. Və 20-ci əsrin əvvəlləri və 2020-ci ilin noyabrındakı olan qələbəmiz, sentyabrda başlanan zəfər müharibəmiz. Bu müharibədə Türkiyə sözün həqiqi mənasında Azərbaycanın yanında oldu. Və Azərbaycanın bu qələbəni əldə eləməsi üçün biz həmişə Türkiyənin yanımızda dost kimi, qardaş kimi gördük, marağı olmayan bir dövlət kimi gördük və bu mənada 2020-ci mayında Şuşa bəyannaməsi əslində nəyi göstərdi? Yəni, tarix boyu Azərbaycanın hansı ağrı acıları olubsa, əvvəl Osmanlısa Türkiyə Cumhuriyyəti onun yanında olub. Elə Qars müqaviləsi, hansı ki bu il onun 100 illini qeyd edəcək. Əgər o zaman Mustafa Kemal Atatürk Türkiyəsi, Qars müqaviləsi Naxçıvan Azərbaycanındır deməsəydi və onu qorumasaydı, Moskva və Qars müqaviləri imzalamasaydı, Naxçıvanın tali necə olacaqdı bilinmir. Və tarixin sonraki bütün məqamlarında
həmişə Azərbaycan Türkiyənin, Türkiyə Azərbaycanın yanında olub. Və birinci elə dünya müharibəsində, yəni siz səvirləyin ki, 90 min Osmanlı əskər və zabiti Sarıqamış yaxınlığında əsir düşdü. Əsirlərin bir hissəsi sonradan Nargin və Bulla adalarına gətirildi. Azərbaycan əhalisi bütün çətinliklərə baxmayaraq dənizi aşırdı, keçirdi. Gəmisi olan yəni iş adamları o insanlara ərzaq aparırdı, yardım aparırdı. Yəni Azərbaycanlı məsələn o zamanki Ağa Əlizadə Təzəpirin axundu deyirdi ki, "Ey Bakı cəmaatı, necə ola bilər ki, siz evinizdə rahat yaşayın, amma Nargin adasında ilan məlyən çöllərdə bizim türk qardaşlarımızı ilan sancsın, yemək olmasın." Bir həftə ərzində Təzəpirin həyətinə o qədər ərzaq paltar gəldi ki, Narginə bir ay apar mümkün olmadı. Yəni tarix boyu bu iki xalq bir-birinə doğrudan qardaş olub və artıq zəfər müharibəmizdə bir daha dünya gördü ki, Azərbaycan hardasa Türkiyə oradadır. Türkiyə hardasa Azərbaycan oradadır. Və əslində böyük ümumillidir. Heydər Əliyev dediyi kimi, bir millət iki dövlət. Və bu mənada sonuncu cümləyə qayıdıram ki, bəli, tarixdə bütün insanlara, bütün dövlətlərə ibrət olan iki dövlət var. Bir xalq var. O Türkiyə Cumhuriyyətidir, Azərbaycandır və bugün doğrudan da tarixi bir gündür, onun 103 ili o hadisədən keçir. Bu, Bakının azad olunması günüdür, Bakı günüdür, Bakının paytaxt elə olması günüdür və fürsətdən istifadə edib. Mən də Azərbaycan xalqını bu bayram günü münasibəti ürəkdən təbrik edirəm və əminəm ki, üçrəngli bayrağımız bugün artıq Azərbaycanın bütün torpaqlarında bütün dalğalanır və birazdan bəli, artıq Qarabağla bağlı problemlərimiz yox, Qarabağ Azərbaycan yox, dünyanın elə bir gözəl güşəsinə çevriləcək ki, hər biri gələndə Qarabağ görəndən sonra bu söz deyəcək. Axı, bunlar düz deyirlər. Qarabağ bu xalqındır, onun tarixi torpağıdır ki, bu tarixi torpağı cənnətə döndərir. Anar bəy, yanlışım varsa düzəldərsiz, zəhmət olmasa. Azərbaycanlılarla yanaşı türkəli şəhidlər də oldu və sırf Bakı uğrunda döyüşdə 2000-ə yaxın Türkiyə şəhidindən bugünkü, söhbət edə bilərik. Bəli, bugünkü şəhidlər xiyabanına gedən hər bir azərbaycanlı həm şəhidlər xiyabanın solunda, həm sağındakı onun şəhidlər görür. Bu şəhidləri ilki 1918-ci ildə təkcə Bakı uğrunda döyüşlərdə 1330 nəfər Osmanlı şəhid verib və o şəhidlərin adı, familiyaları orada qeyd olunub. Bəli, bugün şəhidlər xiyabana gedən hər bir azərbaycanlı, bəli, dualarını edərkən fərq qoymur. Yəni, Allah Nuru Paşanı rəhmət eləsin. Yəni, o Ənvər Paşa rəhmət eləsin. Yəni, bütün bu insanlar və bu əskərlər Azərbaycan üçün can verdilər və onu da qoy deyim. 1918-ci ilin dekabrında Azərbaycan parlamentinin ilk iclasında qərarı alındı. Bakının ən hündür yerində, ən görünüşlü olan yerində Osmanlı əskər və zabitlərinə abidənin qoyulması. Qərar qəbul olundu. Zivər bəy Əhmədbəyov tərəfindən eskizləri cızıldı. Abidənin başlamaq istə 20-ci ilə aprel işğalı buna imkan vermədi. Nəhayət 1999-2000-ci ildə ümumillidir Heydər Əliyevin göstərişi ilə həmin abidə qoyuldu. Bugün bizim hər birimiz şəhidlər xiyabanına daxil olanda təbii ki 1918-ci sentyabrın 15-ini anırıq. 15-i də Azərbaycan üçün, Azərbaycanın haqq işi üçün şəhid olan insanları anırıq və bu mənada da o gün, 15 sentyabr, tarixi bir gündür, ibrətli bir gündür və bir gün Azərbaycan gənci də Azərbaycan tarixini varaqlayarkən Osmanlı, Azərbaycan, Türkiyə-Azərbaycan münasibətlərini görür və sevinir ki, nə yaxşı tarix boyu bizim belə münasibətlərimiz olur. Anar bəy, çox sağ olun. Minnətdarıq sizə bu maraqlı söhbətə görə. Uğurlar arzulayıram. Belə gündəm bitir. Tarixin bütün dövrlərində Azərbaycanın ərazi bütövlüyü uğrunda döyüşən, canından keçən, şəhid olan bütün həmvətənlərimizi Allahdan rəhmət diləyirik və bugün Bakının işğaldan azad edilməsinin 103-cü il dönümüdür və bunu biz tarixçi millət vəkilimiz Anar İskəndərovla müzakirə etdik. Özünüzdən müğayət olun. Görüşərik.